150 kilovata qədər sahibkarlıq obyektlərinin mövcud 4 kilovoltluq elektrik şəbəkəsinə qoşulması üçün texniki şərtlər indi yerləşdiyi rayondan asılı olmayaraq yalnız və yalnız Azərişıq Açıq Səhmdar Cəmiyyəti tərəfindən Asan Kommunal və Asan Xidmət Mərkəzləri vasitəsilə verilir. Dünyanın inkişaf etmiş bir çox ölkələrində biznes fəaliyyəti üçün elektrikə qoşulma aylarla vaxt apardığı halda, Azərbaycanda artıq maksimum 24 günə sahibkarların obyektinə işıq çəkilir. Bu prosesin 69 gündən 24 günə endirilməsinin başqa özəlliyi, vahid pəncərə sistemi üzrə prosedurların 7-dən 3-ə salınması, əməliyyatların elektronlaşdırılması və məmur vətəndaş kontaktının minimuma endirilməsidir. İşiniz asanlaşsın ki, obyektiniz tez işıqlansın.